Salam əziz izləyicilərim, bugün mən lavaş salatı hazırlayacağam. Bunun üçün 2 bişmiş yumurta, 1 kartof, toyuğun döş əti, 2 kök və 1 dənə göy xiyar götürmüşəm. Göy ətlərdən soğan, cəfəri, şüyüd, mayonez və yaxud smetandan istifadə edə bilərsiniz. Duz, istiyod və belə 2 dənə belə lavaş götürmüşəm. Mən indi bu ərzaqları tiorkadan keçirdim. Bunu necə düzəltməyimi sizə göstərəcəm. Ərzaqlarımız hazırdır. Tiorkaladım. Əti doğradım. Göyətimiz hazırdır. Və mən indi bugün salatı xamadan istifadə edəcəm. Arasını sürtmək üçün. 2 dənə belə lavaş götürmüşəm. Üst üstəki tez cırılması. Belə xamanı sürtürəm. Qat-qat bu tiorkadan keçirdiyimiz tərəvəzləri lavaşın üzərinə belə düzəcəyəm. Sonra duzlayacağam, istiyotlayacağam. Yenə aralarına, sıralarına bütün tərəvəzləri düzdükcə arasına xama sürtüb sizə göstərəcəm. Bütün ərzaqları düzdüm, üst-üstə aralarına xama yaxdım. Ən axırda göyərtini sərtim və indi bunu rulet şəklində bükəcəm. Və rulet şəklində bükürük belə. Və bunu qoyacaq soyuducuya. Haradasa bir yarım saat, yarım saatdan sonra doğrayıb yemək olar. Salatımız hazırdır. Salatımız hazırdır. Soyucudan çıxartdım və doğradım. Əgər videom xoşunuza gəldisə, kanalıma abunə olmağı unutmayın. Nuş olsun.